Herkese salam, kanalıma ve videoma hoş gəlmisiniz. Bugün sizlere videolarımı necə editləyirəm onu göstereceğim. Introda daxil oluruq, videoya basırıq, üstəgələ basıb çəkdiyimiz videonu seçirik. Gəldik, indi ilk olaraq InShot logosunu necə qaldıracaqsınız onu göstərim. Logonun üstünə basırsınız, pulsuz qaldıra basıb logonu silirsiniz. Logomuzu sildik, indi isə gəlin bu videonu YouTube standartlarına gətirək. Bunun üçün Canvas'a basırıq. Buradan 16:9 versiyasını seçirik və barmağımızla dartaraq videonu düzəldirik. Gördüyünüz kimi hazırdır. Üstəgələ basırıq. Oldu. Davam eləyək. Sıradakı işimiz səsdir. Bunun üçün audioya basırıq. Burada 3 seçim var. İlki qeydiyyatdır. Qeydiyyat daha çox əgər ki siz videonun üstünə səssiz yazmaq istəyirsinizsə və ya da səs yazmaq istəyirsinizsə onun üçündür. İkincisi effektlərdir. Effektlər isə InShot'un sizə verdiyi geriyə sayma və yaxud da ateş və şanlıq ya da qapı səsi, şimşək səsi kimi effektlərdir və yaxud da ən çox istifadə olunanlardan biri olan klik səsidir. Bunlardan da yenə endirib istifadə edə bilərsiniz. Bunlar bir çoxu pulsuz olanlardır. Əlavə olaraq bir də sonda musiqi var. Bu videomuzun editinin ən önəmli hissələrindən biridir. Burada InShot'un sizə verdiyi pulsuz və ya pullu bir çox musiqilər var. Bunlardan axtarış edib istifadə edə bilərsiniz. Bunları endirərək də istifadə etmək mümkündür. Əlavə olaraq bir də videodan audio çıxarda bilərsiniz. Bunun üçün isə təbii ki də musiqini endirmək lazımdır. Gəlin indi mən sizə musiqiləri necə indirirsiniz onu da göstərim. YouTube'a girib iki seçim arasında qala bilərsiniz. İlki minnoş tatlış ev turu tarzındakı estetik vloglar üçün olan No Copyright Music'dir. Burada bir çox vlog musiqiləri çıxır, eyni zamanda estetik musiqilər də çıxır. İkincisi isə Kevin MacLeod Music'dir. Bu isə də mənim ən çox istifadə etdiyim playlist və o YouTuberlərin videolarında dinlədiyiniz o klassik hamının tanıdığı mahnıların hamısı buradadır. Burada 40 video var və 40 video arasından bir çoxu həqiqətən hamının o bildiyi mahnılardandır. Misal üçün mən Merry Go'nu seçirəm. Yəqin ki siz də bu mahnını tanıyırsınız. Daha doğrusu, yəni bir dəfə də olsun hamı eşitmişdir. İndi gəlin bunu necə endirməlisiniz onu göstərim. Bunun üçün paylaşına basırsınız. Linki kopyalayırsınız. Çıxıb Google'a giririk və Save From yazırıq. Axtarış veririk. İlk çıxan sayta gəlirik və bu Enter yerinə bayaq kopyaladığımız linki əlavə edirik. Bir neçə saniyə sonra videomuz gəlir. Download'a basıb endirə bilərik. Burada yenə təzədən Download'a basırıq. Təkrardan InShot'a qaydırıq və videodan audio çıxarına basırıq. Bayaq endirdiyimiz musiqini seçib üstəgələ basandan sonra gəlir bura. Əgər bu musiqinin səsini azaltmaq istəyirsinizsə, həcmə basırsınız və buradan misal üçün 25 eləyək. İndi gəlin sizə səsi göstərim. Əla. Eyni zamanda bu səsi videonun bitən hissəsində kəsə də bilərik. Bunun üçün videonun sonuna gəlirik, səsin üstünə basırıq, splitə basırıq və buradan lazımsız hissəni silirik. Oldu. Davam eləyək. İndi isə gəlin videomuzda etiket əlavə eləyək. Etiketlərdə GIF də var və yaxud da siz qaleriyadan da əlavə eləyə bilərsiniz bu zaman. Burada qaleriya simgəsinə basanda kəsib çıxartmaq hissəsindən idxal edib şəklinizi stiker olaraq əlavə eləyə bilirsiniz. Davamında burada mətn var. Mətn hissəsində isə nələr eləyə bilərsiniz onu da göstərim. Misal üçün bu hissədə bir yazı yazmaq istəyirsiniz. Məsələn, salam yazaq. Yazdıq. Gördüyünüz kimi mən buna fərqli rənglər vermişəm, fərqli ikonlar vermişəm. Bunu necə etmişəm göstərim. Rəng palitrasına basırıq və buradan misal üçün ilk olaraq rəngini seçək. Mətnimizin rəngi tünd qırmızı olsun. Sərhədlərini açıq çəhrayı eləyək. Məsələn, kölgə, işıq verək biraz. Gördüyünüz kimi. Etiketimizi əlavə eləməyək. Etiket istəmirəm. Burada etiket əlavə eləmək istəmirsinizsə buna basırsınız. Əlavə olaraq buradan şrifti seçə bilərik. Misal üçün bu ola bilər, bu ola bilər, bu çox gözəldir. Bu qalsın. Əlavə olaraq buradakı xətlərdən əgər altda xətt istəyirsinizsə onu seçə bilərsiniz. Qalın istəyirsinizsə onu seçə bilərsiniz. Əyri, düz və yaxud da bu yarım dairə üzərindəki hərflər onu göstərir ki, siz məsələn burada belə fərqli tərzlərdə də seçə bilərsiniz dediyim kimi yazı tiplərini. Davamında burada dairələr var. Bu animasiyanı bildirir. Üzə çıxdı hissəsindən misal üçün bunu seçə bilərik. Və burada saat gəlir. Bu gələn saat əslində saniyəni göstərir və saniyəni nə qədər çox asaz, animasiyamız o qədər yavaş gələcək. Məsələn, mən həmişə ən sona qoyuram. Çünki animasiya yavaş-yavaş gələndə məncə daha gözəl göstərir. Yox oldu istəsəndə də fərqli bir animasiya seçə bilərsiniz. Və burada loop var. Bu isə animasiyanın özünü göstərir əslində belə baxanda. Yəni yox oldu və ya çıxdı yox da daha çox o olduğu yerdə hansı animasiyada olacaq onu göstərir. Burada gördüyünüz kimi yenə hansı sürətlə gedəcək, onu da göstərə bilərsiniz. Azaltdıqca daha tez-tez getməyə başlayır. Ortalarda qoysanız bu sizin üçün daha yaxşı olar. Üstəgələ basaq, misal üçün bunu belə balaca bir yerə qoyaq, göz yormayan bir yerə. Bu qaldı burada. Üstəgələ basanda da düzəlir. Eyni zamanda mətnin üstünə basıb uzada bilərsiniz istədiyiniz qədər.
İndilik mən qısaldacağam. Bu hissədə eyni zamanda effekt əlavə edə bilərsiniz. Mən effektləri daha çox kəsdiyim iki hissəni birləşdirmək üçün istifadə edirəm. Misal üçün bu videonun bu hissəsini kəsək. Kəsmək üçün videonun üstünə basırıq və splitə basırıq. Kəsildi. İndi gəlin bura effekt əlavə eləyək. Böldüyümüz hissənin üstünə effekt seçək. Burada mənim ən sevdiyim effekt bu dönən effektdir. Çox gözəldir. Və bunu gətirib tam olaraq kəsdiyimiz yerin ortasına qoyuruq. Və gördüyünüz kimi döndüm. Əla. Əlavə olaraq siz burada bir çubuq görürsünüz. Böldüyümüz hissəyə belə bir çubuq gəlir. Bu çubuq da yenə burada iki hissənin bölünmə effektini təsvir edir. Amma biz indilik effekt qoyduğumuza görə tranzisiyaya ehtiyac yoxdur. Əlavə olaraq estetik videolar çəkirsiniz. Məsəl üçün girişimiz estetik filtrli olsun istəyirik. Filtrə basırıq və burada yenə fərqli filtrlər var, yəni fərqli üslublar var. Məsələn, parlaq var, çəhrayı, latte, vintage və digər fərqli üslublar var. Məsəl üçün belə ağ-qara eləyə bilərsiniz və yaxud da belə eləyə bilərsiniz. Bundan fərqi yoxdur, istədiyiniz kimi eləyə bilərsiniz. Məsəl üçün deyirəm. Davam eləyək. Burada eyni zamanda filtrə basanda iki üstəgəl işarəsi var, yəni iki tik var. Bu iki tikin səbəbi odur ki, siz əgər ki videonuzu kliplərə ayırmısınızsa, yəni videolarınızın bəzi hissələrini bölmüsünüzsə videonuzun. Bu hissədə bu filtrin bütün videonun kliplərinə çatmağını, bütün kliplərə uyğunlaşmağını istəyirsinizsə, bu iki tikə basırsınız və hamısına tətbiq olunur. İndi mən bir dənəsinə basacağam ki, sadəcə girişə tətbiq olunsun. Gördüyünüz kimi sadəcə girişə tətbiq eləyə bilərik. Filtrimiz getdi. Bir dəqiqə tətbiq eləyək sadəcə girişə. Aha, oldu. Sadəcə girişə gördüyünüz kimi tətbiq olundu. Davam eləyək. Eyni zamanda videoda bəzi hissələri sürətləndirə bilərsiniz, bəzi hissələrə sürətləndirib effekt əlavə edə bilərsiniz. Çünki mən videonun bəzi hissələrində çox boş-boş danışıram, uzun-uzun bilirsiniz ki. Ona görə o hissələri tezləşdirib effekt əlavə edirəm. Bunu necə eləyirəm? Misal üçün videonun bu hissəsini bölmüşdü. İndi burasını da bölək və bu ortadakı hissəni seçirik. Sonra buradan sürətə gəlirik və sürətini artıraq. Məsələn, 2.20 eləyək. 2.20 elədikdən sonra təkrardan bu sürətləndirdiyimiz hissəyə basırıq və biraz qabağa gəldikdə səs effekti var. Buna bastığımız zaman fərqli səs effektləri gəlir. Burada uşaq səsi, kişi səsi, qadın səsi, robot kimi səslər, telefon effekti və yaxud da mağara effekti var. Bunlardan da istifadə edə bilərsiniz. Oldu. Məsəl üçün videomuza belə bir kiçik edit eləmişik. Əslində mən bu videomu editləmək üçün necə deyim, özümü çox yormuram. Daha çox sizə bu videoda effektləri, bu alətləri istifadə etməyin yolunu öyrətməyə çalışıram. Çünki zaten bu videoda sadəcə bu alətləri necə istifadə etmək lazımdır, onu öyrətsəniz, editləri özünüz çox rahat edə bilərsiniz. Əlavə olaraq misal üçün burada görürsünüz ki, bir dənə gül var. İstəyirsiniz ki, bu gülə necə deyim, zoom eləyəsiniz. Bu gülü yaxınlaşdırasınız. Sanki kamera o gülü yaxından çəkir. Bunun üçün necə edirsiniz? Videoda həmin o hissəyə, yaxınlaşdırmaq istədiyiniz hissəyə basırsınız. Bastım. Sonra burada üçbucağın yanında balaca üstəgəl var. Baxın, ona bastınız. Və bu hissəni belə biraz yaxınlaşdıraq. Davam eləyirik, biraz da yaxınlaşdırırıq. Yaxınlaşdırdıqca üçbucaqlar gəlməyə davam eləyir. Misal üçün bu qədər yaxınlaşdıraq. Baxın indi. Gördüyünüz kimi gəldi. Yaxınlaşdırdıq gülümüzü. İndi gəlin uzaqlaşdıraq və yaxud da bu üçbucaqları silək. Yəni ki, vaz keçdik. Vaz keçdiyimiz zaman, yəni eləməkdən qərarımızı vaz keçdiyimiz saçmaladım. Nəysə, misal üçün deyirəm, bunu əvvəlki vəziyyətinə qaytarmaq istəyirsiniz. Bu hissədə bu ox işarələrinə basırsınız və əvvəlki vəziyyətinə qayıdır. İndi bunun bir versiyası da var. Gəlirsiniz üçbucağın üstünə, üçbucaq mavi olur və burada gördüyünüz kimi bayaq yanında üstəgəl olan üçbucağın yanında işıq var. Basırsınız və getdim. Davam eləyək, gəlin yenə yaxınlaşdıraq o gülüm. Misal üçün yaxınlaşdı. İndi də uzaqlaşdıraq. Uzaqlaşdırmaq üçün üçbucağa basıb uzaqlaşdıra bilərsiniz. Əla. Misal üçün videonuzun orta yerinə bir yerə bip qoymaq istəyirsiniz və yaxud da o mimlər olur, Van Averslide və s. Bunun kimi mimlər var və bunları videonun ortasında gülməli olduğunu düşündüyünüz yerlərə, uyğun olduğunu düşündüyünüz yerlərə qoyursunuz. Misal üçün bunları necə edirik, onu da göstərim. Bunun üçün burada ilk olaraq videonun kəsmək istədiyimiz yerini seçirik və splitə basırıq. Daha sonra üstəgələ basıb video şəkilə giririk. Burada iki hissə var. Bir albom, digəri maddi. Biz maddiyə giririk və burada gördüyünüz kimi fərqli şeylər var. Misal üçün mim var. Mimə bastığınız zaman bu o videolarda gördüyümüz mimlərdir və eyni zamanda burada transitions'a bastığınız zaman o dediyim məsələn a few moments later'ə basırıq və daha sonra üstəgələ basırıq. İndi gördüyünüz kimi Few moments later. oldu. Davam eləyək. Davam edək. Videomuzda yenə əlavə edə biləcəyimiz bir neçə şey var. Misal üçün, bunu çox sevirəm mən çünki çox həyat qurtarıcı bir şeydir. Bu səsiniz əgər ki videoda mahnı üzündən, yəni mahnıya görə alçaqdan gəlirsə, bunu artıra bilərsiniz. Bunun üçün həcmə basırsınız və səsinizi bu şəkildə artıra bilirsiniz 200-ə qədər. Burada eyni zamanda yaxşılaşdır var. Yaxşılaşdır nə üçündür? Misal üçün deyirəm, videonu çəkmisiniz, amma video keyfiyyətiniz o qədər də yaxşı deyil. Bu zaman yaxşılaşdırdan istifadə edə bilərsiniz. Bu HD keyfiyyətinə yüksəldir. Amma belə bir şey var. InShotda bu 30 saniyədə və cəmi 3 pulsuz istifadə ilə mümkündür. Amma belə bir problem var. Əgər ki siz bunu necə deyim, 10 dəqiqəlik, 20 dəqiqəlik bir videonu yaxşılaşdırmaq, keyfiyyətini artırmaq istəyirsinizsə, bu sizin üçün çox çətin olacaq. Və bu çətinliyi aradan qaldırmaq üçün sizin eləməli olduğunuz bir neçə şey var. Misal üçün, birincisi bundan ibarətdir ki, əgər ki siz bu videonu yaxşılaşdırmaq istəyirsinizsə, buradan InShotdan eləyə bilərsiniz. İkincisi isə InShotdan çıxırıq, Winkə daxil oluruq. Winkə daxil olduq. Burada ən başa basırıq. Gördüyünüz kimi burada kalite artdırma var. Burada da Winkdə təbii ki də çəkdiyiniz videonu seçməlisiniz.
Misal üçün videomuzu seçdik. Amma burada belə bir şey var. Linkdə InShotdan fərqli olaraq 60 saniyədir. InShotda isə 30 saniyə sadəcə 3 istifadə edir. Ona görə linkdən eləməyiniz daha məntiqli ola bilər. Eyni zamanda bunu qısa videolar üçün istifadə edə bilərsiniz və buradan fotolarınızın, qapak fotolarınızın keyfiyyətini də artıra bilirsiniz. Mən sizə sadəcə göstərmək üçün, before after eləmək üçün indi burada videomun kalitəsini artdırdım. Gördüyünüz kimi bu hissə before'dur. Karakterimin üstündə göstərəcəm belə. Baxın. Bu hissə before'dur, bu hissə isə after'dir. İndi uzaqdan baxanda təbii ki də kalitəsi daha çox bilinir. Dediyim kimi bundan da istifadə eləyə bilərsiniz. Sadəcə bildirmək istədim, göstərmək istədim. Burada şəkillərinizin keyfiyyətini də artdıra bilərsiniz. Həqiqətən çox məncə istifadəyə uyğundur. InShot'a qayıtdıq. Davamında mən baxıram ki, belə də yəni bizim eləyəcəyimiz başqa heç nə qalmayıb. Yəni mənim göstərə biləcəyim qədər, mümkün olduğu qədər hər şeyi göstərdiyimi düşünürəm. Əslində bu videoda mükəmməl edit eləmək deyildi amacım. Sadəcə edit alətlərini bir video üzərində sınamaq, daha doğrusu sizlərə göstərmək idi. Yəni sizə mümkün olduğu qədər başa salmağa çalışdım. Çünki yəni ilk video editləyəndə həqiqətən biraz çətin olur. Və öyrənmək üçün, yəni bu videonu sadəcə öyrənmə amaçlı çəkmişəm. Bu videoda mükəmməl bir necə deyim, karakter editindəki kimi sonuç gözləməyin. Çünki bu videoda zaten alətləri sınamaq və sizə alətləri sınamaq deyirəm hər dəfə. Bu videoda sizə alətləri öyrətmək və alətlərin nə işə yaradığını tam olaraq başa salıb sizə bir neçə də gözəl sir vermək istədim. Özəlliklə də musiqi endirmə və yəni məncə ekranı necə hərəkət elətdirə bilərsiniz və s. Bunlar önəmli idi məncə. Çünki mənim həqiqətən çox ehtiyacım olan şeylər idi bunlar əvvəllər. Ona görə də dediyim kimi sizlərə bu alətlərin necə istifadə olunduğunu umarım mümkün qədər göstərmişimdir. Yəni mümkün olduğu qədər çox qarışıq da olsa sadəcə sizlərə bir şeylər vermək istədim özümdən. Umarım bəyənmişsinizdir. Beləliklə kanalıma like atıb abunə olmağı və bildirimləri açmağı unutmayın. Hələlik.